Daxili İşlər Nazirliyi İrana casusluq edən 21 nəfəri saxlayıb. Nazirlikdən verilən məlumata görə, İran lehinə dini təbliğat aparmaqla narkotik vasitələrin müxtəlif yollarla kütləvi satışına təşkil edən şəxslər Daxili İşlər Nazirliyi əməkdaşları tərəfindən keçirilmiş tədbirlərlə həbs ediliblər. Din pərdəsi altında cinayətkar fəaliyyət göstərmiş şəxslərin əsas məqsədi Azərbaycanın dünyəvi dəyərlərinə zərbə vurmaq, kərimə gənclərini narkotik vasitələrə qurşandırmaqla idarə etmək olub.